Ukrayna Silahlı Qüvvələrinin tərkibində vuruşan Gürcü Legionunun döyüş görüntüləri yayımlanıb. Legionerlər işğalçılara atacaqları mərmilərin üzərinə 2008-ci ildə rusların Gürcüstana hücumu zamanı əsir alındıqdan sonra öldürülən döyüş yoldaşlarının adlarını yazıblar. Həmin görüntüləri təqdim edirik. Այս այս ճուրվից ամովա սոփելի զերտիդան ճապուկաս սախելիտ միջիտաշուլի դա ծամովա գիտե ჩვენი Գյորգի Անցուխելիզի սախելիտ ինքան եկե դավա ծերու եթե գիտե գենո գենո ունա դավա ծերու եթե գդայ ծատերի Ամերիկուլի M7-ը 77 Kurtaz daha çelim olur. Gide Beurus Gama uşup, gide Beurus Gama uşup. Es hogar kovit hat, dakta verir. Մեգոբրեբո, այյամ դանատգրի դանցավա խորեպթան այես ճուրը։